Bir çox insanın arzusu dünyanı gəzmək olur. Amma bir insan da var ki, onun musiqisi dünyanı gəzir. Dünya onun musiqisinə heyran qalır. Azərbaycanda elə bir adam tanımıram ki, onun musiqisini sevməsin. Hələ eşitməyini kənara qoyuram. Hər bir Azərbaycanlının həyatının bir hissəsinə öz musiqisi ilə toxunan, musiqinin dili yoxdur ifadəsini sübut edən, bu il 70 illik yubileyini qeyd edən, böyük sənətkar, xalq artisti Eldar Mansurov qonağımızdır. Eldar müəllim, xoş gördük sizə. Əleykümə salam. Bu yaxınlarda yubiley konsertiniz olmuşdu. Konsertə qayıdacaq. İlk öncə yubileyiniz haqqında soruşmaq istəyirəm. Necə keçdi? Kimlərlə qeyd etdiniz? Yubiley, yəni ad gününü. Bəli, bəli. Evdə öz ailəmlə, bir də ki, dostlaşmamla. Yəni ki, adətə bu ənənədir artıq. Yəni ki, hər il evdə keçirdirəm. Mən xoşlamıram o dəbdəbəli şeyləri. Amma bu illəri o dəbdəbəni mənim üçün oğlanları təşkil edilər. 70 il. Çox demək, bu 70 il. Mənim reyim xərab olacaq sonra. Biz sizi hələn hər bir yübileyinizdə çağırma planımız var. Hələ narahat olmaq ihtiyacı. Hərdən baxırdım, məsələn, Üzeyr bir deyirdi ki, Meştibada 50 yaş verəndə demişdim ki, qoca kişi deyir. Özüm 50 yaş olandı ki, gördüm, yoxa cavan oğlanam deyir. Ona görə mənim rükkəm tərəfdir. Sizi birinci kim təbrik etmişdi bu il? Əvvəl, hələ evdəkilər. Və zəng edən? Zəng də. Mənim dostlarım çoxdur. Birinci mənə təbrik eləmişdi Mübariz Sağıyev. Mənim dostum. Daha uzun illərdə oynandı dostluq eləyi. Bələ də birinci təbrik ondan gəldi. Hədiyələr necə? Yübileyinizə aldığınız ən dəyərli və ən maraqlı hədiyə nə olub? Mən başı xoşlamıram hədiyə almağı. Adam var, xoşu gəldi, məsələn, ad günü zaq, qonalıq edir ki, buna padar qızıq götürüb gəlsin də. Mənim elə şeylərdə işim yoxdur. Amma nə bilir, valla, kimsə nəsə götürüb gəlir, hərdən, məsələn, gedəndən sonra deyilər, gəl, bax, girin, mənə göstərməyin, mənə aidiyyət yoxdur bu şeylərin. Mən toplamıram, yəni baxmıram elə şeyə. Son zamanlar məşhur peşəkar insanlardan həyatın qaydaları rubrikasını çox görürük. İstəyirik ki, Eldar Mansurovdan həyata dair qızıl qaydalara eşidək. Amma icazənizlə cümlənin əvvəlini mən gətirim, siz davamını gətirin. Baxır, nə soruşacaqsən? Mən cavab verə biləcəyim ya, yox. Gəlin, yoxlayaq. Mənim üçün bu həyatda ən vacib... Sən deyəsən, mənə imtihanı çəkirsən, hə? Elə şey ola bilməz. Siz kimi istəsəz imtihanı çəkə bilər. Sadəcə maraqlıdır. Sizin baxış bucağınızda. Mənim üçün bu həyatda nə? Mənim üçün həyatda ən vacib... Yaşamaqdır. Bütün suallara belə diplomatik cavab versəz... Xoşuma gəlmədi cavabı. Xoşum gəldi, təbii ki. Onda dağın soruş. Əgər imkanım olsaydı, yaşayardı. Yaşayardı, mən bundan da çox yaşayardım, bundan da yaxşı yaşayardım. İnşallah. Məni yaxından tanıyan yaxşı bilir ki, tanış gördünüz deyəsən. Yox, mən can cigarımdır. Məni tanıyan yaxşı bilir ki... Mən necə oğlanam. Əla. Eldar müəllim, həmin konsertdən demək olar ki, 2 həftəyə yaxın vaxt keçib, amma hələ də cəmaatın o barədə söz-söhbətləri bitmir. Orada olan hər kəsin bugünə qədər bir xatirəsi oldu. İndi sizdən soruşaq, konsert necə keçdi? İstədiyiniz kimi keçdi? İstədiyimə çox yaxın keçdi. Yəni ki, doğrudan çoxdan da çalışırdım konsert üstündə. Yəni, açıq deyim sizə, mən konsert eləməyə zəl fikrim yox idi. Çünki sonuncu konsertimi 2005-ci ildə eləmişəm. Ondan sonra konsert eləməyə düşünmürdüm. Çünki çox əziyyətli bir şeydi bu konsert eləməyə. Bu oxuyanları hamısını bir yerə yığmaq. Biri gün birinin toyu var, biri məndən xəstə döyür, biri məndən Bakıda döyür və müxtəlif də proqram deyişməyir. Həmin o hadisələr indi də başıma gəldi. Bu cür, yəni mən də deyərdim ki, 100%-li bilirdim ki, olacaq simfonik orkestr və olacaq dövlət rəqs ansamblı. Və müğənnilərin bir hissəsini bilirdim ki, bunlar yanımda olacaqlar, bunlar bu konsertdə iştirak edəcəklər.
Bəzi müğənniləri hərəsi bir deyərdim ki, bir mane ilə, yəni ki, onlar imkan olmadı iştirak edimi. Sürpriz edib gələn var idi mənim. Dəyişməli olduqdu bəli. Konsert əsasən qurulmuşdu məndən çox adam incəyir, oxuyanlardan dostlarım ki, nəyə görə bizi çağırmadın? Amma ki, konsert qurulmuşdu ifaçılara görə yox, mahnılara görə. Yəni, mənim bu günə qədər ən popülər olan mahnılarımın əsasında qurmuşdum və çalışdım ki, həmin o ifaçılar doxusunlar. Amma bir qismi o ifaçılarım olmadı, onu elə başqalarla deyişdim. Başqalarını da deyişdim necə, mən gənc müğənnilərə həmişə üstünlük vermişəm. Mənim ki, həmişə olub gənclər. İndi bugünkü xalq artistlərdə baxsın, əksəriyyətdə hamısı bunlar da uşaq olublar, gənc olublar. Vaxtı ikən imkan vardı orada, bunların əlindən tutub səhnəyə götürüb gəlmişəm. Bugün də artıq səhnədə var bu indiki gənclər, indi problem yoxdur efirə çıxmaqların. Amma bu gənclərə, yəni mənim mahnılarımı ifa ediblər, bələnçiyi də onları çağırmışam. Bu artıq bir ənənədir. Konsertdən əvvəl hər kəs zəng eləyir, bilet istəyir. Sizə də mütləq zəng eləyiblər. Bəs necə imtina edirdiniz? Mənə çox maraqlıdır. Mən öldüm da biletlərdə. Hərə bir ki, mənim atamın tükənidir. Məndən bilet istəyirlər ki, mən harada verməliyim. Mənə müəyyən qədər bir müəllif konsert olduğuna görə mənə müəyyən qədər vermişdilər bilet. Mənim məsələn üçün də deyirəm, məsələn, 300 adama mən, məsələn, tutmuşam nəzərdə ki, dəvət edirəm. Mən, məsələn, 100-150 bilet verirəm. Mən də qalmışam, bunu necə bölüm onun arasında, bunun arasında? Bir xeyr biletlə cibimdən pul almışam, pulla almışam, biletləri paylamışam, belə. Çox çətin məsələdir. Bir odur, konsert edəndə. Bir o dəvətnamələri verəndə, hərə bir toydakı kimidir, məclisdə, kimi yanda oturduqsa. Hadi gündə əməlli xərç çəkmişsiniz. Bu ən böyük problemdir, baxma, bura gəlmişəm ondan da. Zalda həmin gün ən vacib tamaşaçı kim idi sizin üçün? Mənim ailəm. Mənim ailəm. Çünki, nəyə görə ailəm? Çünki başqaları məsələn, ya deyəcək xoşum gəldi, ya deyəcək xoşum gəlmədi. Belə bir söhbət, amma konkret, obyektiv olaraq, mənim öz oğlanlarım. İrad bildirirlər yəni ki, nəsə lazım olur. Düzünü onlar deyəcəklər mənə. Yəni ki, mənim görmədiklərimi ya da mənim hiss eləmədiklərimi, onlar hiss edirlər, onlar görürlər, onlar mənə deyəcəklər dəqiqini. Məncə xoşuma gəlmədi deyən olmaz. Qəbrim olur. Bu cür konsertə. Onu geri tamaşaçılardan soruşasın, mənlə yox, o mənlə deyək. Konsertə hansı bəstənizlə başladınız və niyə məhz həmin bəstə ilə? Bəstə deyəndə ki, konserti başladıq. Mən vaxtı ikən Dövlət Rəqs Ansamblində işləmişəm. Yəni ki, orada piyano çalmışam. Sonra uzun illər də Dövlət Rəqs Ansamblı üçün musiqilər yazmışam. Və birinci nömrə əylə oldu Dövlət Rəqs Ansamblının ifasında Odlar Yurdu Rəqsi. Onlar açdılar konserti. Və ortada da bir dənə rəqs getdi sonra, qılınclar rəqsi. Yəni ki, imkanım olsaydı, biraz konserti belə ruslar demişkən, biraz razmiyyətlə eləsəydim, onda bir dənə də, iki dənə rəqs sala bilərdim. Çünki onların ifasında çox yaxşı rəqslər var. Bunu şəkil üçün qoymuşsa, yoxsa içmək üçün. İçə bilərsiniz, təbii ki. Elər müəllim, konsertdə hər şey gözlədiyiniz kimi oldu, yoxsa hər hansı bir sürpriz olmuşdu? Pozitiv də ola bilər, negativ də ola bilər. Sürpriz nə ediysə? Məsələn, kimsə hansısa müğənni sürpriz olaraq gəldi? Mənim üçün elətlər o Padarkanı, Flora xanım Kərimovanı. Açıq, mən fikirəşirdim ki, Flora gələr, gəlməz, çünki bağda oturub adətə. Amma oradan rejissör maladəsi yaxşı işlədi. Cavid İman Verdiyev deyir, o ilə bizə 90-ın ortalarında mənim birinci konsertlərimin prodüseri olub. Nəsə, səsini çıxarmadan bu konsertdə gördüm ki, Flora'yı götürüb gəldilər, doğrudan çox yaxşı idi. Sevindiniz buna. O boyda müğənni, o boyda şəxsiyyət gəlir konsertə. Özü də konsertdə olanlar gördülər də. O konsertdə ən çox əl çalınan ifaçı oldu Flora xanım. Yəni ki, elə də olmalı idi. Eldar müəllim, bugünkü verilişimizə də Eldar müəllimə arzular mesajları göndərən də olub. Səs yazısını, səs yazılardır. Təklif edirəm bir yerdə onları dinləyək. Davaq, qulaq, sağda, keçib işlə.
Əzizimiz Eldar Məlmərəkdən yubiley münasibəti ilə təbrik edirəm. Əlbəttə ki, birinci növbədə can sağlığı arzulayıram. Nə yaxşı ki, mənim sənət yaradıcılığımda Eldar Mansurov imzası var. Və bundan sonra da yazın, yaradın, biz ruhlanaq. Bir daha təbrik edirəm, gününüz mübarək, qucaqlayıram sizi. Növbəti. Axşamınız xeyir olsun. Hörmətli və sevimli bəstəkarımız Eldar Mansurovun simasında hamınızı və əziz izləyicilərimizi salamlayıram. Hörmətli Eldar müəllim, bir daha sizi gözəl yubiley münasibəti ilə ürəkdən təbrik edirəm. Mən sizə çox dəyər verirəm. Siz nəinki böyük və misilsiz bəstəkar, həm də dost, ruhu, qəlbi gözəl insansınız. Gələcəkdə birgə iş birliyimizin davamına çox ümid edirəm, inşallah. Arzu edirəm ki, həmişə musiqi möcüzələri yaradasınız. Sevgi ilə mən, Manana və bizim ailəm. Artıq Brilliant xanımın da təbrikinə qulaq asaq. Əziz və hörmətli bəstəkarımız Eldar Mansurovu canı qəlbdən təbrik edirəm, onu çox sevirik. O bizim görkəmli bəstəkarımızdır. Allah onu var eləsin. Qəlbimdə sönməyən arzular var, əhdinə dönməyən yalqızlar var, göylərdə parlayan ulduzlar var. Eldar Mansurov kimi gözəl ulduzlar. Dünyada gördüyüdə yaşayan var. Eldar müəllim, nə düşünürsünüz təbriklər haqqında? Davam edə bilsən də. Daha davamı yoxdur. Yox, yox. Yox, bugün. Mən də oxuyanlar oxuyub. Yerləşmir. O qədər təbriklər gəldi ki, hamısını bir efirə yerləşdirə bilmədi. Yox, yaxşı onda görəm. Təbriklər yaxşı şeydir də. Yəni, bəli, bu cürə təbriklərdən kim qaçar? Davam edək. Eldar müəllim, siz bu il başqa bir əlamətdar hadisəni də qeyd edirsiniz. 70 yaşını qeyd edən Eldar Mansurov... Sən alın, 70-i azaltda bir bacı da. Yübüleyini qeyd edən Eldar Mansurov bu il həm də Neftçi Futbol Klubunun 60 illi Azərkeşli yübüleyini də qeyd edir. 10 yaşınızda ilk dəfə Neftçinin oyununa getmişsiniz. Həmin oyunu xatırlayırsınız? Bilməyəm, yadında 4-2000-də oynayırdı, amma o 10 yaşında atamla getmişdi futbola. O vaxt Çançələşvili oynayırdı, Nikolay Bağdanov oynayırdı, Kasinkovdu qapçı, Şeyxovdu, sonra Kramarik onları, Cavanları durmurdu. Yəni, çox oyuncular görmüşəm mən orada. Başqa şeydir, mən başlasam, indi futboldan danışmağa qutarmayacaq axırı. Yəni ki, hələ xüsus deyəm ki... Hələ də gedirsiniz Neftçinin oyunlarına? Gedirəm. Yəni ki, bu yaxınlarda da gedmişdik. Mən gedəndə Neftçinin rəhbəri izlədə hamısı görüşürəm onlarla. Oyunçularla ki, hər dəfə görüşürəm. Çünki Neftçinin, deyərdim, veteranları ilə daha çox tez-tez görüşürəm. Oxta Abdullayevdir, İqir Panomariovdur, İskəndər Cavadovdur, Maşallah Əhmədovdur. Yəni, çoxlu adı Azim Xudiyev, hamısının adını çəkə bilərəm. Hətta cavanlığımda bizdə beynəlxalq xalq hakim var. Rüstəm Rəhimov, yəni o ilə də cavan vaxtlarımızda futbol oynamışıq 67-68-ci illərdə o vaxtda. Yəni bu yoldaşlarla görüşürəm mən. Hər dəfə də görüşəndə hələ başlayırıq o vaxtın söhbətlərini eləməyə, o vaxtki oyunlarda. Yaxşı futbol oynamırsınız? Mən açıq bu yaxınlara qədər oynayırdım. Bir dəfə, yəni də təxminən 10 il bundan qabağa 60 yaşımız adım onlarda oynadıq. Bilmirəm, dünyada deyək ki, oynayanda kimsə bir daha topu bərk vurdu, mən qaça bilmirəm daha, açıq, qapıda diyanıram. Topu nə fason vurdu, mən topu tutdum, top qarışıq yumbalandım qapının içində. Ondan sonra oğlanlarım dedi ki, papa, ikinci dəfə bərə udar deyilsə, sənə deyil, sındıracaqsan qabırqalağı deyil, daha oynama yenə, daha ondan sonra daha gedmədim. Ən sadiq Azərkeşliyinizə görə Neftçi klubundan sizə hədiyə var, xayiş eləyəcəm. Təqdim edirsin. Aha,
Sağ olsun. Eldar müəllim, Neftçinin oyunlarına hələ də gedirsiniz. Növbəti oyunlarda sizi bu geyimdə görmək istəyərik. Buyurun. Çox sağ olun. Mən bu yaxınlarda, deməli, mənim dostum Asim Xudiyevin ad günü idi, yubileydi onda da. Getdim ora. Yəni, mən olan bütün məclislərini dolduram. Ora gəldim, oturduq orada məclisdə. Bir də gördüm ki, mənə çağırırlar, gəl. Mənə çağırdılar səhni. Sözümü dedim, gördüm, bıraxmadılar məni. Gördüm, bir dənə topdu, mən daha başa düşmədim bu nə deməkdi. Mənim gözüm qabağında oldu. Gördüm, Asim götürüb topu. Bir-bir hamı uşaqlar, Neftçinin oyuncular qol çəkirlər. Axırda onu götürüb o topu mənə orada bağışladılar. Dedim, ay ki, sənin yübrəyidir mənimki. Bir sənki de öyle. Yani, o topda vardı bu imzanın zaten hamısı. Burada yok idi. Bu da indi əli olacaq kolleksiyamda. Mən bir an şeye baxmışam. Futbolçular adeta, onlar 100-cü oyun, məndən neçinci oyun onda şişəyə salırlar da. Köynəyirlər bu futbol qanı. İndi bu da artıq tam ramkaya salınası bir şeydir. Çərçivəyə salınası bir şeydir. Hə də, o şişədər nə deyirlər onu ramkaya. Bəli, bəli. İndi mən də aparat kimi deyəcəm, salsınlar bir yerə vıracaq, onu eləncək. Əla. Bizə də elə bu xoş oldu. Çox sağ olun, təşəkkür edirəm hamısına. İndi çaylarınızı təzələmək üçün reklam fasiləsinə ayrılır. İcazənizlə bizim kollektivdən də sizə hədiyə təqdim etmək istəyirik. Nə yaxşı gördü, üstələ hədiyə pəğrəmanla başlayın. Eldar müəllim, sağ ol. Çox sağ olun gəldiyiniz üçün. Növbəti yubileyinizdə sizi böyük məmnuniyyətlə gözləyirik. Çünki biz sizi mütləq çağıracağıq. Yaşayın və yaradın. Eldar müəllim. Oldu.